Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar, müzakirə saatında xoş gördük hər birinizi. Bugünkü xüsusi verilişimizi sizə təqdim edirik, xüsusi qonağımızla. Qonağımız Azərbaycan Xalq Cümhuriyyətinin banisi Öndər Məhəmməd Əmin Rəsulzadənin nəvəsi Əməkdar Rəssam Rəis Rəsulzadədir. Rəs bəy, xoş gördük. Sağ olun, sağ olun. Təşəkkür edirəm, dəvətimizi qəbul etdiniz. İlk sualım bu təşəbbüs qrupunun təklifi ilə bağlıdır. Nəhayət ki, bu təklif gəldi, çoxları gözləyirdi bu təklifi. İlk kimdən gəldi bu təşəbbüs? İlk təşəbbüs bu gəldi Nəcibə Bağırzadə yazı yazmışdı. İnternetdə paylaşmışdı. Çox gözəl, çox həssas yazı idi. Və o müəyyən öz təsirini göstərdi. Hörmətli Solmaz xanım, sonra bizim Nicət bəy, başqaları nəsə bilə. Yaxından da qəbul elədilər bu təşəbbüsü. Yəni, bu yazını belə deyək də qərar gəldi ki, bir təşəbbüs qrupu yaransın və bu məsələ gündəmə gəlsin və həll olunsun. Kimə təqdim elədiniz bu müraciəti? Bu müraciəti hələsi siz yəqin ki, oxumuşsunuz, oxumamış olmazsınız, yoxsa mən də burada oturub söhbət eləməzdim. O ünvanlanıb Azərbaycan cəmiyyətinə, Azərbaycan xalqına, Azərbaycan dövlətinə, ümumiyyətlə, jurnalistlərə, ziyalılara, ictimaiyyətə. Dövlətdən reaksiya gəldi mi bu təklifdən sonra? Yəqin ki, gələcək. Yəqin ki, gələcək, ümidvarıq. Yəqin ki, gələr. Cəmiyyətdə ən çox müzakirə olunan bir məsələ kimi, burada həm də həmin muzeyin, ev muzeyinin yaradılması ilə bağlı Türkiyədən Məhəmməd Əmin Rəsulzadənin əşyaları, kitabları qalıbmı ki, həmin muzeydə onu nümayiş etdirəcək? Yox, o problem deyil. O, indi, əsas odur ki, o muzey yaransın, qalan şeylər zamanda tədricən onlar öz yerini tapacaq. Material çoxdur, arxiv materialları çoxdur. Yəqin ki, onlar öz həlli məsələsini tapacaq. Əsas odur ki, bu muzey yaransın. Rəis bəy, səhv etmirəmsə Nizami küçəsindəki rəhmətli atanıza aid olan ev satılıb deyəsən. Onun məsələsi necə olacaq? Çünki muzeyin səhv etmirəmsə orada olması. Görək də indi biz indi hələ onunla məşğul olur. Necə olası, necə olacaq hələ o bəlli deyil. İndi görək necə olacaq. Dəfələrlə gündəmə Məhəmməd Əmin Rəsulzadənin qəbrinin Bakıya gətirilməsi ilə bağlı məsələlər gündəmdə olub. Bu tədbirlər çərçivəsində bu mümkün olacaqmı? Yox, bilirsiniz, bu məsələlər, ümumiyyətlə bu məsələlər, həm bu, həm heykəl qoyulmağı, həm onun gətirilməyi, bunlar hamısı görünür ki, həyat göstərir ki, buna bir zaman. Bunlar zaman çərçivəsində həll olunan işlərdir də. Mərhələ-mərhələ, yəqin ki, bunlar öz həllin tapan bir məsələlərdir. Əgər şərait yaranarsa, yəni belə imkan yaranarsa, yəqin bunlar hamısı öz həllini tapacaq. Rəis bəy, Rəsulzadənin Novxanadakı evinin qarşısındakı barilyef götürülmüşdü. Bu, çox səs-küyə səbəb oldu və cəmiyyətin baskısından sonra yerinə qaytarıldı. Bakı Dövlət Universitetində yenə həmin hal abidə qoyulmadı və ən əsası, hətta mənim uşaqlığımdan belə gördüyüm kukla teatrı ilə üzbəz abidəsinin qoyulmalı olan hətta lövhə belə götürüldü oradan. Ən çox tamaşaçılarımızın verdiyi sualdır. Nəyə görə Rəsulzadə unutdurulmağa çalışılır? Yox, mənə elə gəlmir ki, Rəsulzadə unutdurulmağa çalışır. Sadəcə olaraq bu məsələlərin həlli, mən yenə bayaq dediyim kimi, zaman çərçivəsində həll olmalıdır. Rəsulzadə unutdurulmağa çalışsaydı, bu hörmətli prezident İlham Əliyevin sərəncamı 130 illiyin qeyd olunmaq sərəncamı olmazdı və yaxud onun 110 illiyin hörmətli, rəhmətli Heydər Əliyev tərəfindən verilməsi onun qeyd olunmazdı, onun əsərlərinin tutarca çap olunub. Əlifbə, yəni latin əlifbasında
və paylanılması və s. və s. Bu, başqa tədbirlər onlar olmazdı, bunlar öz həllini tapmazdı. Sadəcə olaraq, yəqin bu zaman çərçivəsində bunlar hamısı mənə elə gəlir ki, istər-istəməz bu öz həllini tapmalıdır. Çünki Rəsulzadə Azərbaycan tarixinin ən nəhəng simalarından biridir. Yəqin o, mən onun nəvəsi olaraq siz onu deməməliyəm, yəqin siz onu bilirsiniz, belə təvəzzürdən uzaq olmalıyım. Amma bu doğrudan da belədir. Nəinki Azərbaycan, ümumiyyətlə, Türk dünyasının böyük simalarından biridir. Və təbii ki, o öz həllini tapmalıdır və tapacaqdır. Tək burada yox, hətta Türkiyədə də müəyyən məsələlər hər olmalıdır. Növbəti sualın tamaşaçı sualıdır. Belə bir sual verilir ki, Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 ili ilə əlaqədar medal təqdim olundu və təltif olunanlar arasında bunu çox üzr istəyərək deyirəm. Sizdən Naqif Həmzəyev, Rəsulzadəni təhqir edən Naqif Həmzəyev və Araz Əlizadə də var idi. Tamaşaçı soruşur ki, belə bir insanlara Rəsulzadənin adı ilə bağlı olan medalın verilməsi nə niyyətini daşıyır? Valla, mən onları deyə bilmərəm. Yəqin rəhbərliyə daha necə aydındır bu məsələlər. İndi biri deputatdır, hər ikisi də deputatdır. Yəqin indi məsləhət görüblər, veriblər mən indi onu mühakimə eləyəmərəm, götür-qoy eləyəmərəm, safçılıq eləyəmərəm. Çünki yəqin elə məsləhət veriblər. Tamaşaçılar da indi bu məsələdə indi hərənin öz mövqeyi var, öz düşüncəsi var. Ona görə belə. Sizcə müasir Azərbaycan Rəsulzadənin və onun silahdaşlarının görmək istədiyi Azərbaycandır mı? Müasir Azərbaycan inkişaf eləyir. İnkişaf eləyir. İndi bilmirəm, siz Ceyhun bəy məndən də qat-qat yaşdaydı, ola bilsin. Cavan, sən gənc nəsdir, mən Sovet dövründə doğulan, 73 yaşında, Sovet dövründə doğulan bir şəxsəm. Yəni, biz çox şeyləri görürük, amma istiqlal əsas meyyardır, əsas mənbədir və Azərbaycan öz istiqlalını itirmirsə, və özü-özünə ağadırsa, rəhbərlisə, o, bu, böyük. Biz indi Bakıya baxsaq, doğrudan da ki, o, keçmiş Bakıya nisbətən indi bir dənə də Bakıya mələ gəlib qısa bir zamanda. Amma Sovet dönəmdə mən isə eləyirdim, bilirdim ki, bir binanı 2 il, 3 il tikirdilər, ya tikmirdilər. O, pullar, sərvətlər, neftin bütün sərvətləri gedirdi SSR-in silahlanmasına. Həqiqətən, oradan da bir anda silahlanma gedirdi. Amerika ilə qarşı durma Varşava müqaviləsinin ölkələri ilə NATO arasında çaxnaşma vardı. Bunlar hətta Rusiyanın da, başqa republikanın bir çox vəsaiti almışı 80%-dən artıq gedirdi silahlanmaya. Düzdür, müəyyən şuarlarla, lozuqlarla. Başqa tərəflər də vardı, əlbəttə ki, cüzd elmi bazı vardı. Misal üçün, bizim tələbələrimiz gedirdi, Moskvada oxuyurdu. Yaxşı mükəmməl bilik alırdılar, ziyalarımız gedirdi, orada müdəfə eləyirdi və s. Onlar öz yerində, amma o maddi cəhətdən əlbəttə ki, müstəqil Azərbaycan qat-qat o birisi Azərbaycandan, misal üçün, Sovet dövründə olan Azərbaycandan seçilir. Çünki öz vəsaitlə özü yiyədi və o birisə verir, həyatda birisə verir. Başqa cümhuriyyət qurucularının övladları ilə, nəslindən olan şəxslərlə bir araya gəlirsinizmi? Ümumiyyətlə, belə bir cəmiyyət yaratmaq fikriniz varmı? Cəmiyyət yox, mütəmadə olaraq olur, görüşür, eləyir, ayrı-ayrı tədbirlər nəzətdə olur, belə görüşür, eləyir. Ziyalı məsələsinə toxundunuz, bu sualı verməyə bilmərəm sizə. Bilirik ki, parlament buraxıldı və cəmiyyətdə tez-tez səslənən bir fikir var ki, Azərbaycanda ziyalıların öndə olması problemi var ki, nəyə görəsə ziyalılar kənarda dayanır və lazımsız şəxslər, belə deyim, siyasət yürüdürlər. Parlamentdə sizi görə bilərikmi?
Yox, mən deməli, yəni düzdür, yaşlılara hörmət belə bir şuara ortaya çıxıb, amma indi yenilənmə gedir, təzələnmə gedir, çünki cavanlar burada olmalıdır. O baxımdan mənim yaşım yəqin ki, imkan vermir. Və yaxud verə bilər, amma məndə elə bir fikir yoxdur. Amma Azərbaycan ziyalıları çox nahaq yerə siz belə mövqədə dayanırsınız ki, qabaqda deyil. Azərbaycan ziyalıları bütün dünyada tanınır. Mən siyasət mənasında. Elə siyasət mənasında da tanınır. Bizim yazıçılarımız. Yəni, onlar da hansısa bir öz işini yaxşı görürsənsə, yaxşı mütəxəssissənsə, dünyada tanınırsınız. Bunun da elə bir siyasətdir. Böyük siyasətdir bizim yazıçılarımız, dramaturglarımız, idmançılarımız, müəllimlərimiz, başqa mütəxəssisləri, elm sahibləri bütün dünyada tanınır. Onlar Azərbaycan ziyalısı heç vaxt belə yanaşmaq olmaz. Azərbaycan ziyalısı yüksəkdə dayanır. Yüksəkdə dayanır. O başqa ki, indi müəyyən problemlər var daxildə bizdə. Seçimdə və yaxud nə, təbii rəqəbət o başqa şeydir. Amma Azərbaycan ziyalısının böyük adı var. O ziyalılar bizdə kifayət qədər var. Rəis bəy, nəyə görə babanızın yolunu tutub, siyasətlə məşğul olmadınız, rəssamlığı üstünlüyünüz? O bilirsiniz, bu təbii şeydir. Təbii, deməli, seçimdir. Mən elə uşaqlıqdan gözüm açandan nəsə mən buna meyilli idim. Ona görə də belə profesional siyasətçi olmaq üçün böyük məsuliyyətdir, əlbəttə ki, böyük məsuliyyətdir. İndi bütün sahədə, bütün hərə öz işində məsuliyyətli olmalıdır. Təbii ki, o. Amma indi hər halda, nə bilim, belə alınıb. Elə rəssamlıqdan söz düşmüşkən. Mən ancaq ona Rəsulzadənin yolu getmədən, xeyr, ona mən razı deyim, Rəsulzadəni mən təbliq eləmişəm və bir çoxlu qurumlarda, Amerikada, İngiltərədə, Türkiyədə, Rusiyada mən təbliq eləmişəm və onun adına çıxışlar eləmişəm, görüşlər keçirmişəm, yəni o deməkdir ki, elə hansısa partiyanın üzrə olasın və kreslo üzrində mübarizə aparasın. Rəsulzadən mən həmişə təbliq eləmişəm və mən hesab edirəm ki, mən onun yolunu davam edirəm. Elə rəssamlıqdan danışmışkən, tamaşaçılar maraqlanır ki, Rəis bəyin sərgisi olacaq mı bu yaxınlarda? Bu yaxında İndi keçmişdə bu iki il bundan qabaq yəqin bilirsiniz ki, olmuşdu, Amerikada oldu, Türkiyədə oldu, sonra burada Bakıda oldu fərqli sərgilərimiz. İndi bu sentyabrda, oktyabrda planlaşdırdı ki, Gürcistanda olsun. Orada da biraz ara qarışdı, elədi. Nəsə, biraz təxirə salınıb. İndi yəqin ki, gələcəkdə orada da bir keçirərəm. Sonra da indi Moskvada, başqa ölkələrdə belə. Rəis bəy, və sonda istərdim ki, qəlbi Məhəmməd Əmin Rəsulzadə sevgisi ilə dolu olan gənclərimizə sizin bir məsləhətiniz, tövsiyəniz. Mən belə bir şey deyim də, doğrudan da Şeyxun bəy bu belədir. Tutaq ki, mənə birinci kursu təqdim eləyəm, mən Ali Məktəbdə dərs deyirəm də, artıq 40 ildən artıq da dərs deyirəm. Rus sektoru yenidən açılıb, mənə də təqdim elədilər ki, bu rus dilində, rus qrupasında siz dərs aparasınız. Dekanat mənə təqdim edir ki, bəs filan kəs, filan kəs. Uşaqlar deyirsiniz, bilirsiniz ki, bu Məhəmməd Əmin Rəsulzadənin nəvəsidir eyni zamanda. Birdən siz böyle, huuu, belə bir gürültü qoldu sinifdə. Bu adam böyle, yəni uşaqlar bunu dəyərləndirirlər. Sonra biri gəlir, telefonu belə tutur qulağıma, orada zəng əvərli, müşriq əvərli, onun nitki yedir və səhəliyir. O, doğrudan da ki, gənc nəsil onu tək yox, ümumiyyətlə, həm dövlətdə Azərbaycan xalqı onu sevir. Və
Qəbrayan xalqı sevir. Ona da ona görə də bu onun muzeyi də, başqa heykəli də, başqa ona deməli irsi də təbliğ olunmalıdır, heykəli də yaranmalıdır. Tədricən mənə gəlir bunlar hamısı olası şeylərdir. İnşallah. Çox sağ olun, şərəf verdiniz bizə. Siz də bu yeni il bayramı münasibəti ilə Azərbaycan Həmrəyli günü münasibəti ilə sizi və televizyonunuzu, kanalınızı təbrik edirəm. Çox sağ olun, diqqət yetirdiniz. Rəsul Zadəyə belə qayğı ilə də yanaşırsınız. Eyni zamanda mən ümid varam ki, siz də köməklik edəsiniz bir kanal olaraq bu məsələlərin həllində. Bizim borcumuzdur və deyərdim ki, bizim üçün çox böyük şərəf olar. Sağ olun. Çox sağ olun. Mən də çox şadım. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin qonağı Azərbaycan Xalq Cümhuriyyətinin banisi Öndər Məhəmmədəmin Rəsulzadənin nəvəsi əməkdar rəssam rəis Rəsulzadə idi. Sonda hamımızın adından bir daha təşəkkür edirəm və bir sözü demək istəyirəm ki, Rəsulzadəni bizim qəlbimizdən çıxartmaq üçün bizim qəlbimizi bədənimizdən çıxartmaq lazımdır. Sağ olun, salamat qalın. Sağ olun, onun bu güclü sözlər. Çox sağ olun. Sağ olun.